xanım kişinin libasıdır, kişi xanımın libasıdır. İndi bu ayə nədir? Nişanədir, işarədir ki, biraz düşün, nə deməkdir libas? Paltarın funksiyaları nədir? Paltarın birinci xüsusiyyəti nədir? İnsanı qoruyur. Nədən qoruyur? İstidən, soyuqdan qoruyur. Örtünməkdir xüsusiyyəti. Paltarın xüsusiyyəti çılpaqlıq deyil, örtünməkdir. Yəni, qadın sən kişini qorumalısan, kişi səni qorumalıdır. Mənəvi xətərlərdən bir digərimizi qorumalısınız. İkinci xüsusiyyəti paltarı nədir? Səddarlıqdır da, insan eyblərini örtür də. İndi qolunda bir ləkə varsa, paltarı yiyindir, ləkə görünmədi. Yəni, qoruyun bir-birinizin eyblərini. Evdə problem oldu. Bütün aləm bildi, maşallah. Qonum da bildi, qonşu da bildi, rəfiqə də bildi, o da bildi, bu da bildi. Kişi də getdi danışdı. Qoruyun. Adətən çalışın, mən sizə tövsiyə edirəm, qardaşlarım, bacılarım. Evin müşküllərini evin içində həll edin.